Azərbaycan Prezidenti İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Baku jurnalının sonuncu sayına müsahibə veriblər. Müsahibədə jurnalın fəaliyyətini yüksək dəyərləndirən Prezident İlham Əliyev deyib ki, yaranışından qısa müddət ərzində Baku jurnalı böyük oxucu auditoriyası qazanıb. Jurnalın uğurlarında əsas rolu əlbəttə ki mövzuların aktuallığı, özünə məxsus tərzi, müasir dizayn və materialların təqdimatı oynayır. Respublikada həyata keçirilən sosial-iqtisadi inkişafdan danışan Prezident İlham Əliyev ölkəmizdə vətəndaşların bütün azadlıqlarının təmin edilməsindən də söz açıb. Dövlət başçısı deyib ki, Azərbaycanda söz, vicdan və mətbuat azadlığı qorunur. Eləcə də stabil siyasi sistem, effektli sosial siyasət, zəngin təbii sərvətlər, müasir infrastruktur, əlverişli coğrafi mövqe, təhsil almış gənclik. Bütün bunlar ölkəmizin uğur qazanmasında böyük rolu olan amillərdir. Bakı öz əfsanəvi gözəlliyi ilə bütün qonaqları heyran edən mədəni və sivilizasiya mərkəzinə çevrilib. Burada inanılmaz tikinti bumu yaşanır. Siz Bakının müasir görüntüsünü necə xarakterizə edərdiniz? Sualına cavab verən Mehriban Əliyeva bildirib ki, Bakı həmişə əvəz olunmaz aurası olan gözəl şəhər olub. Qədim şəhər, dənizkənarı bulvar, fəvvarələr meydanı, neftçilər prospekti, Bakı Venesiyası, funikulyor. Hər bir bakılı üçün bu yerlər artıq kult hesab edilir. Öz sevimli şəhərinin ona layiq olan gözəlliyə qovuşmasını görmək xoşbəxtlikdir.